4-cü fəsil. Sivana müdrükləri ilə sehirli görüş. Dolaşıq cığırlarla, ot basmış izlərlə, saatlarla yol gedəndən sonra bu iki səyahətçi yaşıl bir dərəyə gəlib çıxdılar. Dərənin bir tərəfi başı qaralı Himalay dağları ilə hətta olunmuşdu. Sanki gündən yanmış əsgərlər generallarının istirahət etdiyi yerin yanında keşif çəkirdilər. Dərənin obru tərəfi şam ağaclarından ibarət qalın meşə idi. Təbiətin var ehdici mənzərəsinə gözəl bir hədiyyə idi sanki. Müdrik Juliana baxıb gülümsündü. Sivana'nın nirvanasına xoş gəlmisiniz. Sonra bu 2 saatçı başqa az keçilmiş yola qalın bir meşənin içindən keçdilər. Bu meşə sanki dərənin döşəməsi idi. Uşaq və səndə ağaclarının xoş rahiyyəsi sərin, təravətli dağ havasını daha da təravətli edirdi. Ağrıyan ayaqlarının ağrısını yüngülləştirmək üçün Ayaq qabçasını soyulan Julian başparmaqlarının altında nə məmur hiss etdi. O rəngli səhlək çiçəklərinin və başqa sevimli çiçəklərin ağaclar arasındakı rəqsini görərkən təəccübləndi. Sanki bu çiçəklər cənnətin bir parçası olan yerdə gözəllikdən həzz alırdılar. O yaxın məsafədən gələn incə, yumşaq səsləri eşidə bilirdi. Julian heç nə demədən müdrəkin arxasınca düşüb gedirdi. Təxminən 15 dəqiqə də gedəndən sonra bu iki səyahətçi bir talaya gəlib çıxdılar. Julian manti gördüyü mənzərədən yerində donub qaldı. O heç vaxt belə bir yeri xəyalına da gətirə bilməsdi. Qozul güllərlə çərpələnmiş kiçirik bir kənd. Bu kəndin ortasında məbəd var idi. Taylandda və Nepalda səyahətləri zamanı Tulyan belə məbədlər çox görmüşdü. Amma məbəd qırmızı, ağ, şəhrai göllərdən düzəlmişdi. Bu güllər bir-birinə saplarla, nazik çubuqlarla bağlanmışdı. Bu şeylərdə olan balaca daxmalar yəqin ki, müdriklərin evləri idi. Bu evlər də həmçinin qızıl güllərdən düzəldilmişdi. Hürəttən Juliyanın dili batmışdı. Bu kənddə məskunlaşan rahiblər Juliyana yol yoldaşı olmuş rahibə çox bənzirdilər. Solyana yoldaşlıq edən rahib adını söylədi. Yoq Raman. O Sivana dəstəsinin ən yaşlı üzvü və bu dəstənin başçısı olduğunu dedi. Bu xayala bənzər kəndin sakinləri həssiz zaban görünürdülər. Sakitcə hərəkət edir, heç biri danışmır. Bu yerlərin sakitliyinə hörmət edərək öz işləri ilə məşğul idi. Onların sayı təxminən 10 olardı. Hamısı Yoqramanın geyindi, qırmızı xalatdan geyinmişdi. Çölyən kəndə girəndə onun üzünə gülümsəydilər. Hər biri sağlam, sakit və məmnun görünürdülər. Uzun illər ərzində bu kəndə heç kim ayaq basmamışdı. Buna baxmayaraq yalnız baş əyib gülümsəməklə onu salamladılar. Qadınlar da cəlbedici idi. Çəhrai pęk sarı geyinmiş bu qadınlar tünd qara saçlarını lotuslarla bəzəmişdilər. Zirəh görünürdülər. Başlarını aşağı salıb öz işləri ilə məşğul olurdular. Bəziləri məbədin içində hansısa bayrama hazırlıq görür, bəziləri isə odun daşıyırdılar. Hər bir işlə məşğul idi. Hamı xoşbəxt görünürdü. Sivana müdriklərinün üzləri həyat gözünü ifadə edirdi. Onlar yetkin yaşlı insanlar olsalar da, hər birinin üzündə körpə uşaq məhsumluğu var idi. Gözlər işıq saçırdı və heç birinin üzündə qırıq yox idi. Heç birinin saçında ağ tük yoxdu. Heç biri qoca görünmürdü. Gördüklərini hələ də inana bilməyən Julianu təzə meyvələrdən və ekzotik tərəvəzlərdən təşkil olunmuş qonaqlıq verdilər. Oyandı, sonralar öyrənəcəkdi ki, müdriklər bu pəhrizi xəzinəyə açar hesab edirdilər. Yeməkdən sonra Yoqramon Çulyanı yaşadığı yerlə tanış etdi. Güclü şəkllə dolu balaca bir daxmada, balaca çarpayı, üstündə də yastıq Bu balaca daxma Tuliyanın olacağıdı. Tuliyan bu vaxta qədər Sivana kimi möcüzəli yer görməsə də, buranı öz evi kimi doğma bilirdi. Sanki o əvvəllər də tanıdığı bir cənnətə gəlmişdi. Elə bil bu güllərdən tikilmiş kənd ona yad deyildi. Daxili intuisiyası Onun qısa müddətdə də olsa bu yerlərə mənsub olduğunu deyirdi. O bu yerdə hələ vəkilli sənəti qəlbini oğurlamazdan qabaq ona məlum olan həyatın qığılcımını yenidən yandıracaq idi. Həmin bu yerdə onun sönmüş qəlbi sağalacaq idi. Solyanın həyatı Sivana müdrükləri arasında belə başladı. Bu həyat sadə, sahit və ahyangar, ahəngdar idi. Tezliklə arz etdikləri baş verəcəkdi.